Xitayda Uyghurlar tərbiyələş mərkəzlərinə qayıt yığılmaqda. Xitayının Şərqi Türkistandakı yipik tərbiyələş mərkəzlərinə Uyğur müsəlmanlarını qamaş salmaqı barğansırı aşmaqda. İşənçilik xəbər mənbələrində məlum buluşca, Xitay yaqında yipik tərbiyələş mərkəzlərini kəng köləmdə kengaytgan bulub, burun tərbiyələb qoyub verilgən Uyğurlarını qayıt yığılıb tərbiyələşkə başlaqan. Bir qısım ailələrdə çoğlanın həmisi tərbiyələşkə ilib ketilib, Ailedeki küçük balılarını şu ailenin tukkallarına bekışkı kaldırılgan. Bir kısım rayonlardaki ailelerde erlerinin hemisi tutup gidilip, ayallığa bir ailenin işleri yüklenip kagallıktın, ayallığa eğri kıyınçılıkı yoluhmak diyken. Bırak halk ara insan hakları organları bu ehvalini egelligenden keyin, Xitay tacavuzcuları bir katar besimlerini kılgan bulsa mı? Numussuz Xitay tacavuzcuları Uyghurlarının bir günah kamalganlıkı hakkıdaki paketlığı tenip algan. Qazaqıstanda yaşavatqan Uyğurlar Xitayının bastırışlarını əyibledi. Qazaqıstanda yaşavatqan Uyğurlar cəm bolub, Xitayının Şərqi Türkistan musulmanlarına qılıvatqan zulümlərini əyibligən. Yığılışda 1949-cı ilidin bu yan Xitayının Şərqi Türkistanlıqlarına hər sahədə zulüm qılıb kilovatqanlıqı. Bolub mu, yıqındın bu yan Şərqi Türkistandaki Uyğurlarının hər xil şəkildeki dini ibadetinin, Xitay tərəfindən çəkilinivatqanlıqı, hətta musulmanlarının üyelerdeki Qur'an-ı Kerim, ve caynamazlarının bu jığıvilinğanlıqı tılgı elinisi bilen birge yukarkı zulümlarına karşı turduğanlıqını bildirgen. Xitaydaki Şimali Koreyalikle top-top bulup memleketine kaytmaqta. Birkaç gün ilgiri Xitay Sodi Ministerlik tarafından ilan kılıngan bayanatta, xususi yaki Xitay şirketleri bilen ortak iş kılıvatkan barlıq Şimali Koreya şirketlerinin 13-ci sentabrda BDT Xavfsizlik Kengeşi tərəfindən Şimali Koreyaya qarşı məqullanğan embargo qərarları dairəsində 120 gün içində təqib edildiyini jagarlığan idi. Embargoda Şimali Koreyanın xam neft satışına çəkilim qoyulğan. Təbii qaz və başqa içki kirim mənbələrindən toqumçuluq məhsulatı eksportuğa mı embargo icra qılınışı tələb qılınğan bulub, bu qərar təklif birdək avaz bilan qəbul qılınğan idi. Kataloniya birkaç gün içinde müstakillikini resmi jakalaydıgan boldı. Kataloniya Avtonom Rayonu Hükümeti Başlıkı Charles Puigdemont, İspanya Devlet Asasi Kanunu'nun parçalanışına İspanya Hükümeti kandak mı ruhsat kılsın? Degen sualga cevap verip, her bir halk öz iradesine karşı zoravallık bilen, tayak bilen mecburlap tenilgan hakimi mutlaklıkını katli kubul kılması lazım. Bu mesele pekat demokratiya bilen hal boludu. Dövlət asasi qanununu xuddi mutlaq həqiqətdə yoki xalqın iradəsindən mühimdə görüstüb izahlavatqan insanlar ba degan.